Kosmik aparatların dəyəri milyonlarla ölçülür. Sadəcə bir start havaya qalxmaq 100 milyon avrodur. Lakin bu sərmayələr özünü doğruldur. Peklərsiz həyatımız kökündən fərqli olardı. Süni peyklərin həyatımızdakı əhəmiyyəti hədsiz dərəcədə böyükdür. Onlar olmasa televiziya kanallarına baxa bilmərik, hava proqnozlarından xəbərsiz olarıq, naviqasiya sistemlərindən istifadə edə bilmərik və s. Hal-hazırda yer kürrəsinin orbitində 5000-dən çox kosmik aparat fırlanır. Onlar öz texniki xüsusiyyətlərinə və eyni zamanda həm də məqsədlərinə görə bir-birindən fərqlənirlər. Bu fərqi isə ən yaxşı Azərkosmos kosmik agentliyində çalışan peşəkarlar yaxşı bilirlər. Azərbaycan Respublikasının Kosmik Agentliyi Azərbaycanın 3 milli peykini bu mərkəzdən idarə edir. Ümumiyyətlə, bizim 2 yerüstü peyk idarə etmə mərkəzimiz var. Biri burada, Abşeron rayonunda yerləşir. Digəri isə Ehtiyat Yerüstü Peyk İdarə Etmə Mərkəzi Naxçıvan Muxtar Respublikasında yerləşir. Ümumiyyətlə, peyk əməliyyatlarının dayanıqlığının təmin olunması üçün Ehtiyat Yerüstü Mərkəzin olması mütləq şərtlərdən biridir ki, istənilən bir, hər hansı bir gözlənilməz bir hadisə, fövqəladə vəziyyət və s. hadisələr baş verdikdə biz tam gücümüzlə işimizi Ehtiyat Mərkəzdə davam etdirə bilək. Azərbaycanın kosmik sənayesinin gənc olmasına baxmayaraq, kosmik fəaliyyətimizin tarixi 13-cü əsrə gedib çıxır. 1259-cu ildə inşa edilmiş Marağa Rəsədxanasının banisi böyük filosof, alim və astronom Nəsrəddin Tusi olub. Dahi astronom Nəsrəddin Tusinin adını daşıyan Şamaxı Astrofizika Rəsədxanası isə 1959-cu ildə yaradılıb. Sovet İttifaqı dövründə və müstəqillik illərində fəaliyyət göstərən Aerokosmik Agentlik uzun müddət elmi tədqiqatlar, kosmik aparatlar üçün cihazların hazırlanması ilə məşğul olub. 1973-cü ildə Azərbaycanın ümummilli lideri Heydər Əliyevin təşəbbüsü ilə Bakıda 24-cü Beynəlxalq Astronavtika Kongresi uğurla keçirilib. Aerokosmik sənayenin inkişafına dəstək vermək məqsədi ilə Prezident İlham Əliyev tərəfindən Azərbaycan Respublikasında kosmik sənayenin yaradılması və inkişafı üzrə dövlət proqramı təsdiq edilib. Və 3 may 2010-cu ildə Azərbaycanın milli peyk operatoru Azərkosmos yaradılıb. Peyklərimiz ilk hazırlanan zaman ilk qurduğumuz texniki komanda 2011-ci ildə təlimləri başladı və təlimləri Amerikanın, Avropanın, Asiyanın müxtəlif peyk operatorlarında, peyk istehsalçılarının yerlərində keçdilər. Onun əsasında bizim ilk texniki komandamız ölkəyə qayıdaraq artıq öz təlim proqramımızı qurduq və ondan sonra artıq bir neçə dəfə yeni nəsil peyk idarə edən personalı burada təlimləndirmişik. Mən artıq bir ildən çoxdur ki, mühəndis kimi fəaliyyət göstərirəm. İlk olaraq peyk operatoru kimi fəaliyyətə başlamışam və bir ildir ki, peyk mühəndisi kimi fəaliyyət göstərirəm. Mən hal-hazırda Azerspace peykinin peyk mühəndisiyəm və bununla bərabər Azerspace 1-in və 2-nin peyk əməliyyatlar mühəndisiyəm, dəstək mühəndisi vəzifəsini həyata keçirirəm. Peyk mühəndisi qrupu olaraq bizim əsas vəzifəmiz peykin sağlamlığını və təhlükəsizliyini daim nəzarətdə saxlamaqdır. Bununla da biz müştərilərə keyfiyyətli və etibarlı xidmətləri daim təmin edə bilirik. Peyk ilk öncə buraxıcı, yəni daşıyıcı raket vasitəsilə kosmik fəzaya buraxılır və kosmik fəzada biz ötürücü bir, yəni transfer dediyimiz orbitə buraxılır. Orbitdən sonra o müəyyən bir 1-2 və ya 2 həftə ərzində öz günəş panellərini açır. Peyk öz orbitini tam aldıqdan sonra müxtəlif orbitlərdə yön istiqamətini təyin etmək və onu daha da dəqiqləşdirmək üçün müxtəlif tipli manevrlar edir. Bu manevrlərin çoxusu ən öncədən proqram təminatını hazırlamış, avtomatlaşdırmış formada həyata keçirilir. Digər çox az qismi isə yerüstü stansiyalar tərəfindən verilən komandalar əsasında həyata keçirilir. Peykin idarə olunmasında təyyarədə olan avtopilot kimi peykdə də bir çox hissələr peykin yəni əməliyyatların 95% bort kompüteri tərəfindən avtomatik həyata keçirilir. Amma digər 5%
yerdən olunan əməliyyatlardır ki, onlar olmasa biz xidmətlərin dayanıqlığını təmin edə bilmərik. Bunlardan ən vacib olanı peykin orbitinin idarə olunmasıdır. Yəni, peykə kosmik fəzadə müəyyən bir yer, müəyyən bir trayektoriya ayrılır ki, biz ona orbit deyirik və dayanıqlı xidmət versin deyə peyk həmişə orada qalmalıdır. Kiçik sapmalar olduğu zaman biz onu öz yerüstü stansiyamızdan bizim orbit mühəndislərimiz onun hesablamalarını aparırlar, manevrlar planlayırlar və peykin üzərində olan kiçik raket mühərrikləri vasitəsilə biz həmin manevrləri yerinə yetiririk və peyki öz tələb olunan orbitinə qaytarırıq. Hazırda kosmik fəzada Azərbaycanın 3 süni peyki xidmət edir. 2013-cü ildə Fransız Qviyanasının Kuru kosmodromundan orbitə buraxılan Azərbaycanın ilk telekommunikasiya peyki Azerspace 1. Allumage EAP, décollage. ...2014-cü ilin dekabr ayında Fransanın Airbus DC şirkəti və Azerkosmos arasında imzalanmış strateji əməkdaşlıq çərçivəsində Azərbaycanın sayca ikinci təyinatına görə yer səthinin məsafədən müşahidəsi P2 olan Azerkosmos tərəfindən təhvil alınan Azersky P2 və 2018-ci ildə Kuru kosmodromundan uğurla orbitə buraxılan Azerspace 2 telekommunikasiya P2. Yeri müşahidəsi P2 ilə telekommunikasiya P2-nin fərqləri var. Belə ki, telekommunikasiya P2 əsasən data və video xidmətlər verir və onun yerləşmə orbiti də yer kürəsindən 38 min kilometrlik məsafədədir və geostasionar orbit deyilik. Bu nə deməkdir? Yəni P2 ilə yer kürəsi eyni anda, eyni sürətlə fırlanırlar. Və bizim iki P2-miz, hər iki telekommunikasiya P2 bugün geostasionar orbitdə fəaliyyət göstərir. Yerin müşahidəsi P2 isə biraz fərqli istiqamətdir. Yəni, hamımızın da eşitdiyi kimi çəkilişlər onun üzərindən aparılır. Sadəcə bizim Azersky P2-nin digər iki P2-dən fərqi baxanda yerləşməsinə görə bu aşağı orbitdə yerləşir. Aşağı orbitdə müqayisə üçün deyə bilərik ki, Beynəlxalq Kosmik Stansiyanın yerləşdiyi orbitdir. Həmən orbitdə gündə bir neçə dəfə yer kürəsini fırlanır və istənilən nöqtədən şəkilləri toplayaraq artıq onu müəyyən mühəndislərə əlavə proseslərin aparılmasına ötürülür və köməyini gedir. Peyklərin xüsusiyyətləri və məqsədləri fərqlidir. Dövlət üçün strateji baxımından hansı peyk daha vacibdir? Bizim orbitdə olan peyklərimiz, qeyd etdiyiniz kimi, 2 ədəd telekommunikasiya peyki və 1 ədəd yeri məsafədə müşahidə peykidir və bunların sözsüz ki, müxtəlif tədbiq sahələri var və hər birinin özünün məxsus yeri var. Həmçinin strateji olaraq. Telekommunikasiya peykləri əlbəttə iqtisadi olaraq bizə müəyyən bir üstünlüklər gətirir. Biz yer kürəsinin 1/3 hissəsinə, Afrika qitəsi, Avropa qitəsi, Mərkəzi Asiya və Yaxın Şərqdə telekommunikasiya xidmətləri veririk. Və bugün Azərbaycanı enerji və nəqliyyat sahəsi ilə bərabər həmçinin kosmik sahədə də məhsullar ixrac edən ölkə kimi tanıyırlar. Bugün hamının izlədiyi futbol üzrə dünya çempionatı Afrikanın 40 ölkəsində məhz Azerspace 1 P2 üzərindən izlənilir. Bu da artıq həmin qitədə Azərbaycanın bir ilk növbədə kosmik ölkə kimi tanınmasına gətirir. Azərbaycanın özünün suveren telekommunikasiya peyklərinin olması bizim yerli televiziya kanallarımızın, radio kanallarımızın başqa heç bir dövlətdən asılı olmayaraq birbaşa peyk üzərindən ölkəmizdən Avropaya, Mərkəzi Asiyaya, Afrikaya yayınlanmasına bir imkan yaradır. Yəni, Azərbaycan həqiqətlərini biz bugün heç kimdən asılı olmadan bütün dünyaya çatdıra bilirik. Yerin məsafədən müşahidə peykləri isə dünyanın istənilən bir yerinin təsvirini bizə hər gün verə bilər. Əlbəttə, bizi ilk öncə maraqlandıran Azərbaycan ərazisi və Azərbaycan sərhədlərinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycana yaxın ərazilərdir. Dünyada ən çox istifadə olunan və dövlətlər tərəfindən əhəmiyyətli olması
vurgulanan məhz telekommunikasiya və məsafədən müşahidə pekləridir. Sizin bura gəldiyinizdə ən ilk kəşfiniz nə oldu? Ən böyük maraqlı səhvlərdən biri, yəni hansı ki, mənə çox maraqlı gəlmişdi, bu pekin enerjisi haqqında, pekin enerjisini necə əldə etməsi və pek bu enerjini əldə edə bilməyən zaman hansı əməliyyatları yerinə yetirməsi olmuşdu. Biz pekin enerjisini ilk olaraq günəş enerjisi vasitəsi əldə edirik. Ancaq pek bu günəş enerjisini əldə edə bilmədiyi halda, bunlara biz günəş tutulması və yaxud da ki, ay tutulması deyirik ki, bu hadisələr baş verir pek içində. Pek bu zaman ayın kölgəsində olur və yaxud da yerin kölgəsində olur. Və bu zaman o, öz bortunda konfigurasiya olmuş, quraşdırılmış bateriyalardan istifadə edir ki, və bu bateriyalar vasitəsilə həmin bu dediyimiz müddət ərzində öz fəaliyyətini bateriyaları aldığı enerji vasitəsilə icra edir. Çox təəssüf ki, PK biz istədiyimiz qədər, onun ömrünü uzada biləcək qədər yanacaq yerləşdirə bilmirik. Bu, həm onun ekonomik olaraq, həm də ki, maddi olaraq böyük əngəllər yaradır bizim üçün. Ona görə də PK-i istifadə verməmişdən öncə qərarı alınır ki, bu PEK-in istifadə müddəti nə qədər olacaq və onun müddətini təyin edən əsas faktorlardan biri onun yanacağıdır. Və bu yanacaq da bitdiyi zaman orbitdən çıxarılması, ingilis terminlə biz onu deorbit edirik və o artıq çox təəssüf ki, istifadəsiz bir hala gedir və yerin ətrafında, yerləşdiyi orbit ətrafında kosmik tullantı çevrilir. Dünya belə deyək, alimləri son hesablamalarına görə orbitdə təxminən 100 minə yaxın istifadədən çıxmış peyk hissələri, peyklər və bəzən mikrometeoritlər var. Bunlar əlbəttə peyklər üçün böyük təhlükə daşıyır. Belə ki, orada hərəkət sürəti, kosmik sürətdir, güllədən tezdir və istənilən bir toqquşma istifadədə olan aparatın sıradan çıxmasına gətirə bilər. Bu cür hadisələr hətta son 10 illərdə də baş vermişdir. Bu hadisələr olmasın deyə əlbəttə peyklərlə kosmik tullantıların arasındakı həmin o risklər də, məsafələrə də daim nəzarət olunur. Biz bu məqsədlə bir neçə beynəlxalq qurumla işləyirik və son illər həmin kosmik tullantılar haqqında məlumatlar artdıqca, tullantıların sayı artdıqca biz də o cür xəbərdarlıqları artıq tez-tez almağa başlamışıq və artıq son illər bir neçə dəfə həmin tullantı ilə məsafəmizin saxlanması məqsədi ilə o cür manevrlər həyata keçirmişik və peykimizi belə deyək, xilas eləmişik. Hər hansı bir maşında deyək, bir parametr, bir texniki parametr normadan artıqdır. Bizim peykdə onu dəyişmək, əvəz etmək kimi imkanımız olmadığından artıq biz vəziyyətə baxırıq. Orada birbaşa hər hansı bir problem varmı, ümumiyyətlə o xarab mı olub və yaxud da qısa müddətli mi bir problem olub? Əgər ümumiyyətlə xarab olubsa, onsuz da peyk sistemləri elə dizayn olunur ki, orada hər şeyin ehtiyatı olur. Digər bir sistemi keç, məsələn, bir sensor xarab olubsa, digər sensora biz keçə bilirik və yaxud da temperatur çox qalxıbsa, biz temperaturu idarə edə bilirik. Biz peyki nə isə dəyişmək imkanımız olmadığına görə göndərdiyimiz komandalarla, belə deyim, orada bu temperaturla da bağlı ola bilər, siqnalın keyfiyyəti ilə də bağlı ola bilər, siqnal əlaqə qura bilməmək də ola bilər. Düzdür, bizim başımıza gəlməyib, amma o kimi hallar, yəni ümumiyyətlə mövcud ola bilər. Həm prosedur olaraq, həm istehsal sənəd olaraq hər şeyə hazırlıqlıq. Yəni elə bir ehtimal orada yoxdur ki, gözdən qaçsın. Bu peç ümumiyyətlə dizayna başladığı ilk mərhələdən belə dizayn olunur. Azərkosmos həm də proqram təminatının inkişafı, süni intellekt, aerokosmik mühəndislik və robototexnika kimi sahələrdə ixtisaslaşan parlaq zehinləri bir araya toplayır və Azərbaycanda yüksək texnologiyaların inkişafına töhfə verən proqramlar təşkil edir. Kosmos elə adı üstündə o qədər maraqlı sahədir ki, uşaqlıqdan yadımdadır ki, biz həmişə məktəblərdə danışardıq ki, ilk insan uçuşu olub və s. Onun ətrafında hekayələr işlərdik və müəyyən müddət keçəndən sonra bəzən insan baş qarşı gündəlik həyata, təhsil və s. biraz unudulmuş olur. Amma həmişə xəbərləri mütləq izləyirdik, baxırdıq ki, nə tip yeniliklər və s. var bu sahədə və 4 il əvvəl, artıq 2018-ci ildə mən Azərkosmosda çalışmağa başladım və o gün bugündür çox böyük həvəslə işimi görürəm və hərdən illər necə keçir onu belə başa düşə bilmirəm. Siz planlama və strategiya departamentinə rəhbərlik edirsiniz də. Kosmosda strategiya nədən başlamalıdır və necə olmalıdır?
Bugün kosmosla strateji daha vacibdir. Çünkü kosmos ikinci erasını yaşayır inkişaf prizmasından baxanda. İlk dəfə ümumiyyətlə bu yarış deyirlər başlanmışdı. İlk süni peykin orbita buraxılması ilə 1957-ci ildə 4 oktyabr tarixində. Artı bu kosmik yarış başladı. Daha sonra ay missiyaları və digər missiyalar həyata keçirməyə başladı və ölkələr fərqli-fərqli üzərində kosmik proqramlar qurmağa başladılar və strateji yol xəritələrini müəyyənləşdirdilər. Hal-hazırda isə indi yeni kosmos erası başlayıbdı və bu erada da yeni oyunçular artıq pazara daxil olublar və ölkələrin də sayı durmadan artır. Peklərin sayı da artır, kosmik proqramların da sayı artır və bu da artıq məcbur eləyir ki, təbii yolla hər bir kosmik agentliyi və hər bir ölkə yaxın period üzrə özlərinin kosmik planlarını hazırlasınlar. Sadəcə bu sahənin digər sahələrdən fərqi ondadır ki, dəyişikliklər çox sürətlə baş verir deyə bəzən 5-6 illik yanaşma qoymaq biraz qəliz olur. Ümumi baxış qoyula bilər ki, məsəl üçün, kosmosun tədqiqi olacaq və yaxud hansısa pek buraxılış proqramları həyata keçiriləcək. Amma belə lap 10 illik, 15 illik baxış qoymaq çox çətindir. Çünki artıq müəyyən ildən sonra o aktuallığını itirə bilir. Ona görə artıq kosmik proqramlara biz baxanda 2030-cu ilə qədər əsasən bu proqramlar həyata keçirilir. Bunu bəzən də BMT-nin 17 dayanıqlı inkişaf məqsədi ilə də bağlayırlar və hər bir məqsədə kosmik texnologiyalar necə töhfə verə bilər? Ümumiyyətlə, ölkədə necə rifahın qaldırılmasında sosial-iqtisadi inkişafa töhfə verə bilər? Bu istiqamət əsas götürür. Biz bugün dünyanın 42 ölkəsində 200-dən çox müştəriyə xidmət edirik və Azərbaycanı kosmik xidmətlər ixrac edən ölkəyə çevirmişik. Qazandığımız bu nüfus, qısa zamanda qazanılan bu nüfus bizə imkan verdi ki, artıq bu sahədə beynəlxalq təşkilatlarla da yaxın əlaqələr quraq. 2018-ci ildə artıq biz Beynəlxalq Astronavtika Federasiyasının üzvü olduq. Bu, kosmik sahədə ən böyük beynəlxalq qurumdur və 75 ölkədən bugün 468 üzvü var və günü-gündən o üzvlərin sayı artır. Federasiyanın hər il müxtəlif şəhərlərdə keçirdiyi Beynəlxalq Astronavtika Kongresində, hansı ki 2019-cu ildə Vaşinqtonda keçirilirdi, orada Bakı 23-cü ildəki kongresə ev sahibliyi etmək hüququ qazandı. Bu çox böyük nailiyyət idi, çünki ora namizədliyini başqa böyük şəhərlər də vermişdi. Onların arasında Rio, New Delhi kimi şəhərlər, Singapur var idi. Və sırf Azərbaycanın bu həm multikultural, dünyəvi inkişaf sürəti çox gözəl olan, həmçinin kosmik sahədə qısa zamanda bu qədər nailiyyəti olan ölkə kimi artıq burada da uğur qazanması gözlənilən idi, amma həmçinin də çox sevindirici idi. Today we continue our journey, designing solutions for a better connected and secure world. Celebration of everything space in Baku at the International Astronautical Congress in 2023. 2-6 oktyabr tarixlərində gələnli Beynəlxalq Astronavtika Kongresi keçirəcək. Burada simvolik bir tərəfi də ondan ibarətdir ki, 50 il əvvəl ilk dəfə Sovet yəni dönəmində yalnız Bakı şəhərində olmuşdu və 1973-cü ildə bu baş vermişdi və hal-hazırda ki, Heydər Əliyev sarayında olmuşdu. Biz 2019-cu ildə öz namizədliyimizi irəli sürəndə Bakı şəhəri qalib seçildi və biz artıq hazırlıqlara başladıq. Düzdür, biraz pandemiya təsir elədi deyə, belə deyək, tədbirin ili bir illik təxirə salındı. Bu bizə sərf eləyir, çünki 50 il mesajımız var artıq, tam olaraq üzərinə düşdü. Niyə görə bu tədbir belə vacibdir? Çünki həmin üzv ölkələrin içində, üzv təşkilatların içində dünyanın bütün, demək olar ki, kosmik agentlikləri, o cümlədən ABŞ-ın Milli Aeronavtika və Kosmos Administrasiyası, NASA, Fransa Kosmik Tədqiqatlar Mərkəzi, Hindistan Kosmik Tədqiqatlar Mərkəzi, Yaponiyanın Aerokosmik Tədqiqatlar Agentliyi,
Demək olar ki, bütün tanınmış ən böyük agentliklər, ondan başqa yüzlərlə pek sahəsində, kosmik sahədə avadanlıq istehsal eləyən təşkilatlar, elmi tədqiqat mərkəzləri, universitetlər, bu qədər təşkilatların üzv olduğu bir kongresdir ki, ora hər il minlərlə insan bütün dünyadan gəlir və belə deyək də, bu sahənin gələcəyi ilə bağlı trendləri müzakirə edirlər. Kongresdə bir gün ictimaiyyətə açıq gündür. Həmin gün ərzində də məsələn, tələbələr, şagirdlər, məktəblər gəlib sərgi hissəsi ilə tanış ola bilərlər. Hətta yerində o xarici ölkələrin kosmik agentliklərinə suallarını verə bilərlər. Bəzən astronavtlar da yəni gəlirlər, onlarla danışa bilərlər. Çox yaxşı bir fürsətdir. 44 günlük vətən müharibəsində bəlkə də bir çoxları söylədiyiniz yaxından müşahidə yer kürəsinin, müşahidə sisteminin əhəmiyyətini dərk elədilər. Əlbəttə, müdafiə məqsədi ilə də Azərskay peyki istifadə edilmişdir. Biz bunu həm 44 günlük vətən müharibəsi dövründə, həmçinin vətən müharibəsindən əvvəl və sonra da öz milli maraqlarımızın qorunması üçün istifadə etdik. Belə ki, vətən müharibəsindən öncə torpaqlarımız işğal altında olduğu müddətdə orada aparılan qanunsuz fəaliyyət pek təsvirləri vasitəsilə monitor olundu, sübutlandı, aşkarlandı və hesabat hazırlandı. Bu hesabat sonradan 2019-cu ildə Birləşmiş Millətlər Təşkilatı vasitəsilə bütün ölkələrə göndərildi. Deməli, Azərskay peyki Azərbaycanın səmada olan gözləridir və biz bu peykimiz vasitəsilə hələ torpaqlarımız işğal altında olanda artıq orada nəzarət işləri aparırdıq. Əlbəttə, 44 günlük müharibə ərzində Azərbaycan torpaqlarının bir-bir geri qaytarılması da əsas rol Azərbaycan əskərinə, Azərbaycan zabitinə məxsusdur. Amma sözsüz ki, texnologiyaların da bir rolu oldu. Peyk təsvirlərinin müqayisəli analizi və peyk təsvirlərini bir çox yerdən əldə etmək olar, amma onların operativ olaraq günlük əsaslarla dərhal əldən olunması və birbaşa Azərbaycanda peykdən birbaşa təsvirlərin endirilməsi və müqayisəli analiz olunması vasitəsilə biz o məlumatları operativ olaraq müvafiq orqanlara ötürürdük və bir neçə dəfə müxtəlif təxribatların qarşısının alınmasında bunların istifadəsi olmuşdur. Bugün artıq böyük qayıdış planına əsasən quruculuq işləri aparılır və burada da biz peyk təsvirlərini tədbiq edirik. İşğaldan azad olunmuş torpaqların Azərbaycan iqtisadiyyatına inteqrasiya olunması və bunun daha məqsəd uyğun icrası üçün peyk təsvirlərinin imkanlarından geniş istifadə edirik. İlk süni peykləri ixtira edənlər gələcəyi görə bilirdilər. Lakin onlar bəlkə də təsəvvür edə bilməzdilər ki, müasir baxışda sadə və kiçik görünən alətlər nəhəng bir sistemin başlanğıcına təkan verəcək. Bugün bizim istifadə etdiyimiz hazır yeməklər əslində kosmosdan üçün, ISS kimi beynəlxalq kosmik stansiya üçün hazırlanmış bir mühitdən irəli gəlir. Əlavə olaraq bugün ümumiyyətlə o beynəlxalq kosmik stansiya çox unikal bir mühitdir deyə orada aparılan tədqiqatlar bugün həm səhiyyə, həm sənayenin inkişafında, həm ətraf mühitdə çox geniş istifadə edilir. Məsəl üçün, kosmonavtların istifadə etdiyi əlcəklər çox funksional əlcəklər olur deyə. Bugün o əlcəklər General Motors və digər yerlərdə sənayenin inkişafında ağır sənaye ilə işləyən əməkdaşlar, mühəndislər tərəfindən istifadə edilir. Naviqasiya pekləri istifadə edilir. Naviqasiya pekləri nəticəsində marşrutlar xəttləri müəyyənləşdirilir. Xüsusən də alpinistlərin üçün marşrutlar dəqiqləşdirilir və onlar o xətlərdən istifadə edərək lazımlı yerlərə gedə bilirlər. Yəni, bir çox istiqamətdə bugün kosmos sahəsinə gələn kəşflər istifadə edilir. Bir rəhbər olaraq yerdən idarə eləyən, peyki idarə edən insanları idarə etmək nə dərəcədə asandır və ya çətindir? Azərkosmos kollektivi həqiqətən böyük bir ailədir.
ve burada bir çox insanlar öz kariyerlerini mən başta olmağına başlamışıq və burada da devam etdirdik. Əvvəllər hamı kosmonavt olmaq istəyirdi. O vaxt əl çatmaz bir arzuydu əslində, kosmosla məşğul olmaq kimi məsələlər. Bugün artıq ancaq böyük ölkələr deyil, hamı kosmosla müəyyən formada məşğul olmaq üçün imkanı var və bu imkanlar yaradılıbdır. Kosmos ucu bucağı olmayan bir anlayışdır və həmişə öyrənməyə nəsə bir şey var. 60 ildən çox müddət ərzində minlərlə kosmik aparatlar orbita çıxarılıb. Onlar yer kürəsini sıx, tor şəklində əhatə edirlər. Nəhəng informasiya sistemi təşkil edərək planetdə baş verən hər şeyi görürlər. Kosmonavtika bəşəriyyət üçün böyük məna kəsb edir. Rabitə, televiziya, navigasiya, meteorologiya, yer kürəsinin və yer səthinin araşdırılması və s. Yer kürəsinə xidmət göstərən bütün bu sistemlər bir anda yox olsa, yaranan xaosu təsəvvür edə bilirsinizmi?